Hər vaxtınız xeyir əziz izləyicilər. İcbari Tibbi Sığorta Üzrə Dövlət Agentliyinin və Real TV-nin birgə canlı yayımlarında yenidən xoş gördük hər birinizi. Artıq hər həftənin 3-cü günü sizi maraqlandıran suallarla qarşınızda olacağıq. Bugünkü mövzumuz isə çağrı mərkəzi haqqındadır və qonağımız agentliyin çağrı mərkəzi xidmətinin məsləhətçisi Aidə Fərəcivadır. Xoş gəlmisiniz Aidə xanım. Salam Tərkiz xanım, dəvətiniz üçün təşəkkür edirəm. Qeyd etmək istərdim ki, verilişimiz Real televiziyasında gedir. Eyni zamanda İcbari Tibbi Sığorta Üzrə Dövlət Agentliyinin və Real TV-nin Facebook səhifələrində də bizi izləyə bilərsiniz. Mövzuyla əlaqədar suallarınız olarsa yazmağı unutmayın. Aidə xanım, gəlin ilk öncə çağrı mərkəzinin fəaliyyəti, ümumi fəaliyyəti haqqında məlumat verək və burada hansı istiqamətlər üzrə cavablandırılır, hansı xəttlər mövcuddur, o haqda danışaq. İcbari Tibbi Sığorta Üzrə Dövlət Agentliyinin nəzdində çağrı mərkəzi 2020-ci il 11 fevral tarixində Vətəndaş Müraciətləri və Sənədlərlə İş Departamentinin nəzdində yaradılmışdır. Sonradan isə 2021-ci il 30 avqust tarixindən etibarən çağrı mərkəzi yeni struktur vahidinə çevrilmişdir. Artıq çağrı mərkəzi şöbə olaraq deyil, çağrı mərkəzi xidməti kimi fəaliyyətə başlamışdır. Hal-hazırda çağrı mərkəzində 4 istiqamət yönümlü xətlər fəaliyyət göstərir. 15-42-1 xətti, icbari tibbi sığorta xətti, 15-42-2 xətti, əlilliklə bağlı, 15-42-3 xətti, koronavirusla bağlı xətlər kimi fəaliyyət göstərir. 15-42-3 xətti də eyni zamanda öz növbəsində 3 alt xətlərə ayrılır. 15-42-3 xətinə müraciət edən vətəndaşlar 15-42-3 və 1 xətini yığmaqla koronavirus xəstəliyi ilə bağlı ümumi məlumatlar əldə edə bilər. 15-42-3 xəttinə müraciət edib 2 xəttini yığan vətəndaşlar isə vaksinasiya ilə bağlı məlumatlar əldə edə bilər. 15-42-3 xəttinin 3 alt xəttinə müraciət edən vətəndaşlar isə COVID testlərinin nəticələrinə bağlı məlumatları əldə edə bilərlər. Bəs ümumiyyətlə çağrı mərkəzi hansı günlərdə işləyir? Məsəl üçün, qeyri-iş günlərində də işləyirmi çağrı mərkəzi? Qeyd etdiyim 15-42-3 xətləri həftə içi 5 gün saat 9-dan 18-ə kimi fəaliyyət göstərir. Eyni zamanda bildirmək istəyirəm ki, 15-42-nin 0 xətti də fəaliyyət göstərir. Bu, birbaşa operatora bağlanmaq üçün bir xəttdir. Bu xətt həftə içi 7-24 saat fasiləsiz olaraq fəaliyyət göstərir. Bəs ümumiyyətlə vətəndaşlarımız agentliyə necə müraciət edə bilərlər? Müraciətlər necə qəbul olur? Vətəndaşlar çağrı mərkəzinə 15-42 xəttini yığaraq şifahi olaraq müraciətlərini bildirə bilərlər. Ümumiyyətlə, müraciət formaları yazılı və şifahi olmaqla bu növlərə ayrılır. Müraciətlər birbaşa olaraq da İcbari Tibbi Sığorta Üzrə Dövlət Agentliyinin yerləşdiyi inzibati binaya, vətəndaş müraciətləri şöbəsinə, vətəndaşların birbaşa yazılı müraciətləri nəticəsində müraciətlər qəbul oluna bilər. Ümumiyyətlə, hər bir vətəndaşın müraciət etmək hüququ vardır. Müraciətlər qanunvericilik aktlarına uyğun olaraq qeydə alınır və baxılır. Çağrı mərkəzinə müraciət edən vətəndaşların müraciətləri şifahi olaraq qəbul olunur. Eyni zamanda vətəndaşlar yazılı olaraq müraciət edə bilərlər. Yazılı müraciətlər kağız daşıyıcı formasında və elektron məktub formasında mümkündür. Yazılı müraciətlər kağız formasında vətəndaşlar İcbari Tibbi Sığorta Üzrə Dövlət Agentliyinin rəsmi ünvanı, yəni ki, Bakı şəhəri Lev Tolstoy 170 ünvanında yerləşən və poçt indeksi az 10.95 olmaqla göstərməklə kağız daşıyıcıda rəsmi olaraq müraciət edə bilərlər. Eyni zamanda vətəndaşlarımız info@its.gov.az saytına müraciət etməklə elektron məktub formasında müraciətlərini ünvanlaya bilərlər. Müraciətlərin mətni bu halda oxunaqlı olmalıdır. Tələb və təkliflər aydın ifadə olunmalıdır. Əgər müraciət əsasında hər hansı bir məlumatlar dəqiq göstərilməzsə, bu zaman müraciət baxılmamış qala bilər. Eyni zamanda müraciət zamanı böhtana və müəyyən təhqirlərə yol verilməməlidir. Bu halda da müraciətə baxılmaması və müraciət ümumiyyətlə cavablandırılmamış qala bilər, bəli. Aydındır. Demək, vətəndaşlarımız həm inzibati binaya gələ bilərlər, həm elektron poçt ünvanı ilə müraciətlərini ünvanlaya bilərlər, həmçinin də its.gov.az saytından da elektron müraciət şəklində qeydiyyatdan keçə bilərlər. Eyni zamanda bildirmək istərdim ki, ümumiyyətlə, elektron məktub ünvanlayan
Vətəndaşlarımıza bildirmək istəyirəm ki, müəyyən domenlərdən elektron məktublar qəbul olunur. Bu, icbari tibbi sığortanın təhlükəsizliyi səbəbindən müəyyən domenlərin qəbul olunması yol verilmir. Bunlara aiddir list.ru, Yandex.ru, Mail.ru, VK.ru, Yahoo.com kimi domenlərdən məktublar qəbul olunmur. Xatırladaq ki, digər domenlərdə məktubların qeydiyyatı alınması mümkündür. Vətəndaşlarımızın hansı hallarda 15:42 çağrı mərkəzinə müraciət etməsi məsləhət görülür? Ümumiyyətlə, icbari tibbi sığortanın tətbiqi ilə əlaqədar olaraq icbari tibbi sığorta xidmətlər zərfi və eyni zamanda icbari tibbi sığorta tərəfindən təminata alınmış dövlət proqramları çərçivəsində vətəndaşlara xidmət göstərir. Vətəndaşların məmnunluğunu təmin etmək, eyni zamanda həm xidmətlər zərfi çərçivəsində həm də icbari tibbi sığorta tərəfindən təminata alınmış dövlət proqramları çərçivəsində vətəndaşlara göstərilən tibbi xidmətlərin əl çatanlığını təmin etmək məqsədilə vətəndaşlar istənilən halda fasiləsiz xidmət göstərən çağrı mərkəzinə, yəni 15:42-yə müraciət edə bilərlər. Bəs hansı hallarda təcili tibbi yardım xidmətinə müraciət etməlidirlər? Vətəndaşlara təcili və təxirəsalınmaz tibbi yardım tələb olunarsa, təcili tibbi müdaxilə tələb olan hallarda, məsələn, zədələnmələr, travmalar, qəflətə hallar, xroniki xəstəliklərin kəskinləşməsi, bədbəxt hadisələr zamanı 103 xidmətinə müraciət edə bilərlər. 103 xidmətinə müraciət etməklə təcili yardım xidmətini aktivləşdirəcək və çağırışı ünvana və ya küçəyə, inzibati binaya, yəni qeyri-yaşayış sahələrinə və yaşayış sahələrinə çağırış verə bilərlər. Sualımız var. Mən bildirmək istəyirəm ki, təcili tibbi yardım xəstəxanaya qədər ki, qospitalizasiya mərhələsində göstərilə bilər və eyni zamanda təcili yardım tibb müəssisələrində göstərilə bilər. Əla. Sualımız var, vətəndaşımız Həsanova soruşur. Sualım odur ki, niyə onkoloji xəstələr tibbi sığortadan yararlana bilmirlər? Onkoloji yardım haqqında qanuna görə onkoloji xidmət ümumiyyətlə ödənişsizdir. Dövlət büdcəsi hesabına maliyyələşir və Səhiyyə Nazirliyinin tabiliyindədir onkoloji xidmət ümumiyyətlə. Yəni, icbari tibbi sığortanın tətbiqi ilə əlaqədar olaraq xidmətlər zərfinə daxil deyildir. Aydındır. Bəs ümumiyyətlə, Ayda xanım, bizim agentliyə vətəndaşlar daha çox hansı mövzular üzrə müraciət edirlər, hansı istiqamətlər üzrə müraciət edirlər? Nəzərdə tutursunuzsa, çağrı mərkəzinə 15:42 xidmətinə olan müraciətlər nəzərdə tutursunuzsa, ümumiyyətlə bildirdiyim kimi 4 istiqamət yönümlü xətlər eyni zamanda müəyyən mövzular üzrə çeşidlənir, ayrılır. Buraya ən çox müayinə və müalicə ilə bağlı dövlət və ya özəl tibb müəssisəsinə göndərişlərin verilməsi ilə bağlı, əlliyin qiymətləndirilməsi ilə bağlı, tibbi sosial ekspertiza komissiyalarına göndərişlərin verilməsi ilə bağlı, şəhid ailələri və ya qazilərlə bağlı müraciətlər, imkansız dərman qruplarının, dərmanların verilməsi, imtiyazlı vətəndaşlara verilən dərman siyahısı ilə bağlı müraciətlər, təcili tibbi yardımla təmin edilməklə bağlı müraciətlər daha çox olur. Bəs belə deyək, vətəndaşlar öz müraciətlərini anonim şəkildə verə bilərlərmi? Bu zaman necə tənzimlənir proses? Bütün müraciətlər, çağrı mərkəzindən müraciət olunan bütün müraciətlər qeydə alınır. Sadəcə olaraq bildirmək istəyirəm ki, anonim müraciətlər müraciətə baxılması üçün subyektlər və vəzifəli şəxslər tərəfindən qeydiyyata alınmır və baxılmır. Anonim müraciətlər deyəndə tələb olunan məlumatların verilməməsi və yaxud da ki, ümumiyyətlə vətəndaş müraciət edirsə çağrı mərkəzinə, təmsilçi mövcud imkanlardan istifadə edərək vətəndaşın şəxsiyyətini müəyyən edən məlumatları o müraciət formalaşdırarkən qeyd edir. Əgər hər hansı bir nömrə gizlətmə xidmətindən müraciət edilərsə və yaxud da ki, vətəndaş öz ad, soyadını və ya ata adını, lazım olan məlumatları bildirmək istəməzsə, bu halda müraciətin qəbulu üçün bu imtinaya əsas sayılmır. Müraciət qəbul olunur. Ancaq vətəndaşa bildirilir ki, bu müraciət baxılmamış qala bilər. Çünki anonim müraciətdir. Məsələn, bu qanunverici aktları ilə tənzimlənir. Tutaq ki, zəng olundu. Siz o zaman zəng əsnasında hansı sualları verirsiniz? Əlaqə nömrəsini istəyirsiniz? Ad, soyad, faktlarla bağlı bilgiləri istəyirsiniz? Bu haqda məlumat verirsiniz? Xidmətimiz ümumiyyətlə qəbul olunan nömrələri avtomatik qeydə alır. Yəni nömrələr avtomatik görünür. Nömrə gizlətmə xidmətindən istifadə edən vətəndaşlarda nömrələr görünmür, anonim kimi qeyd olunur. O halda vətəndaşdan soruşulur. Ümumiyyətlə, salamlama prosesindən
sonra vətəndaşın özümüzü təqdim etdikdən sonra eyni zamanda vətəndaşın ad, soyadı, ünvanı qeyd olunur, soruşulur. Əgər vətəndaş bunları bildirmək istəməzsə və yaxud da ki, hər hansı bir faktları bildirmək istəməzsə bizə nömrə gizlətmə xidmətindən zəng olunaraq bildirilərsə, bu halda təbii ki, bu anonim zəng kimi qeydə alınır, müraciət qeydə alınır. Yəni belə bir müraciətin olduğu barədə bizdə məlumat olur. Ancaq onu baxılmamış, əgər araşdırılması tələb olunarsa, baxılmamış qalacaq. Araşdırma bu zaman daha da çətinləşir. Bəli. Bəs ümumiyyətlə vətəndaşlarımız çağrı mərkəzi vasitəsilə agentliyinin rəhbərliyi və vəzifəli şəxsləri ilə də şəxslərin qəbuluna yazıla bilərlərmi? Bəli, mümkündür. Hər il təqvim ili üçün xüsusi cədvəl tutulur və vətəndaşlara təqdim olunur. Bunu hər bir vətəndaş icbari tibbi sığorta üzrə dövlət agentliyinin rəsmi internet saytına daxil olaraq görə bilərlər və müraciət eyni zamanda özləri müraciət onlayn müraciət formasında qeydiyyata alına bilərlər. Ərdində. Həmçinin alma üçün bildirək ki, Agentliyin İdarə Heyətinin sədri Zaur Əliyev 21 oktyabr tarixində Masallı və Yardımlı rayon sakinlərini qəbul edəcək. İştirak etməyən şəxslər qeydiyyatdan keçməlidir. Qəbul Masallı şəhəri Zərifə Əliyev küçəsi 54 ünvanında yerləşən Masallı rayon mərkəzi xəstəxanasının konferans zalında saat 10-da başlayacaq. Bildirmək istəyirəm ki, Nərgiz xanım eyni zamanda siz məlumatı bildirdiniz, ancaq eyni zamanda bildirmək istəyirəm ki, qeydiyyata qəbula yazılmaq istəyən vətəndaşlar çağrı mərkəzi 15:42-nə müraciət edəndə həmin vətəndaşların müraciətləri aidiyyəti üzrə yönləndirilir. Eyni zamanda vətəndaşlar icbari tibbi sığortada dövlət agentliyinin stasionar nömrəsinə, yəni 012-310-17-70 nömrəsinə zəng edərək daxili 21-17 nömrəsini yığmaqla qəbula yazılmaq yazıla bilərlər. Eyni zamanda bildirdiyiniz kimi yardımlı və masallı rayonlarında icbari tibbi sığorta dövlət agentliyinin idarə heyətinin sədri Zaur müəllim Əliyevin görüşü olacaqdır. Həmin müraciət etmək istəyən vətəndaşlar qeyd etdiyimiz rayon mərkəzi xəstəxanaların müraciət edə bilərlər ümumi şöbələrinə. Qeydiyyatdan keçə bilərlər. Elektron müraciətdə yönləndirə bilərlər. Eyni zamanda vətəndaş qəbulu üçün onlayn qeydiyyatdan keçmək hüquqlarına malikdirlər. ITS.gov.az saytında belə bir bölmə var. Maraqlana bilərsiniz. Eyni zamanda düşünürəm vətəndaşlarımıza maraqlıdır. Müraciət hansı müddət ərzində araşdırılır? Nə qədər müddət sonra vətəndaşa geri dönüş edilir? Ümumiyyətlə, müraciətlər birbaşa cavablandırma yolu ilə və yaxud da ki, qısa müddət ərzində vətəndaşları xəttə gözlətdirməklə cavablandırıla bilər. Əgər təmsilçi qəbul edirsə müraciəti və o müraciəti birbaşa cavablandıra bilirsə, müraciət sonlanmış olur. Və yaxud da ki, əgər müraciətin əsnasında hər hansı bir sual doğuran, müəyyən səbəblərdən sual doğurursa, təmsilçi də hər hansı bir tərəddüd yaradırsa, o vaxtı təmsilçi müraciət edən vətəndaşı xəttə qısa müddət gözlətməklə müraciəti dəqiqləşdirdikdən sonra vətəndaşa geri dönüş edib məlumatı bildirə bilər. Birbaşa müraciət cavablandırılmayan müraciətlər isə 3 iş günü ərzində, ən azı 3 iş günü ərzində ilkin araşdırmadan sonra vətəndaşa geri dönüş edilərək müraciətin cavablandırılması haqqında məlumat bildirilir. Ola bilər ki, 3 iş günü ərzində, yəni ilkin araşdırmadan sonra müraciət baxılmamış qalsın və yaxud da ki, müraciətin cavaba hazır olmasın. O halda biz aidiyyatı struktur bölmələrə münasibətin bildirilməsi üçün müraciət edirik. Aydın da. Siz dediniz ki, qeyd etdiyiniz kimi, yəni müraciətlərin araşdırılması və cavablandırılması təbii ki, müəyyən bir vaxt tələb edir. Bəs deyək ki, vəziyyət təcilidir. O zaman necə tənzimləyirsiniz bu prosesi? Həlli xüsusi operativlik tələb edən müraciətlər aidiyyatı üzrə yönləndirilir və məsul şəxslərə məruzə olunur. Bu hansı hallar ola bilər? Vətəndaşın sağlamlığına bağlı, vətəndaşın həyatına təhlükə törədilən hallarda, vətəndaşın azadlığı üçün hər hansı bir təhlükəli vəziyyət yarandığı halda, eyni zamanda müraciətə dərhal baxılması nəticəsində məlumatın öz həllini itirdiyi hallarda müraciət, yəni təcili müraciət kimi qəbul olunur. O halda müraciət müəyyən texnoloji sistemdən istifadə edərək təcili cavablandırılması mümkündür. Bildiyiniz kimi bir müddət bundan əvvələ qədər çağrı mərkəzinə düşməkdə bəzi vətəndaşlarımız çətinlik yaşayırdı. Artıq bu problemlər həll olunubdu. Ümumiyyətlə, bunun qarşısını almaq üçün nə etdiniz? Bildirdiniz, düz qeyd etdiniz. Bir çox hallarda müəyyən gözləmə müddəti ilə bağlı və yaxud da ki, vətəndaşların 15:42 çağrı mərkəzinə düşməsində müəyyən çətinliklərlə bağlı müraciətlər olurdu. Son vaxtlar belə müraciətlər demək olar ki, olmur. Bu, ən çox prioritet məsələmiz olan COVID-19
koronavirus virusu ilə bağlı, mübarizə tədbirləri ilə bağlı, müraciətlərin çoxluğundan asılı, yəni çoxluğu ilə bağlı idi. Son vaxtlar isə yeni proqram təminatımız yaranmışdır. Yeni proqram təminatımızla bağlı hal-hazırda təlim işləri gedir. İstifadəyə hazırlığı ilə bağlı təlim işləri gedir. Bununla bağlı bu xidmətin, yəni daha səmərəli, xidmətimizin daha səmərəli qurulması üçün fikirləşirəm ki, düşünürəm ki, daha yaxşı kömək edəcək bizə. Eyni zamanda bildirmək istəyirəm ki, Çağrı Mərkəzində əməliyyat qrupu, araşdırma qrupu, dəstək qrupu öz vəzifə və xidməti vəzifələrini layiqincə yerinə yetirirlər. Həm məsuliyyətlə, həm də operativ olaraq işlərinə yanaşırlar. Son olaraq vətəndaşlarımıza Çağrı Mərkəzinə müraciətlə bağlı nə məsləhət görərdiniz? Hər bir vətəndaşın müraciət etmək hüququ vardır. İlkincə onu bildirmək istəyirəm. Qanunvericilik aktlarına uyğun olaraq hər kəsin əhalinin sağlamlığını qorumaq və tibbi yardım almaq hüququ vardır. Eyni zamanda bildirirəm ki, müraciətlərə baxılmasının əsas prinsipləri olan qanunçuluq, ayrı seçkiliyə və süründürməçiliyə yol verməmək, eyni zamanda müraciətə baxılması üçün subyektlərin və vəzifəli şəxslərin fəaliyyətində şəffaflığın yaradılması üçün bu prinsipləri biz əsas tutaraq bütün vətəndaşların lazım olan hallarda suallarını və yaxud da ki, şikayətlərini, sorğularını 1542 çağrı mərkəzinə fasiləsiz fəaliyyət göstərən 1542 çağrı mərkəzinə müraciət etməkləri. Mən sizə çox təşəkkür edirəm gəldiyiniz üçün. İzləyicilərimiz ilə isə sağollaşıram. Sağ olun, sağlamlığınızın qeydinə qalın. Hava